arkadaş ve əziz. Amma daha sonra səslərin detallı hesablanması nəticəsində əzizin namizədliyi qeyd olundu və o Milli Məclisə seçkilərdə iştirak etdi. Nəticə barədə danışmayacaq. Sadəcə onu vurğulayaq ki, o gündə, bu gündə əziz Milli Məclisin binasını yalnız çöldən görür. Siyasi arenada məğlubiyyət acısının dadına tam baxa bilməyən əziz bəşəriyyəti ağuşuna alan koronavirus pandemiyası ilə vuruşmağa başlayır. Bilirsiniz ki, korona vaxtı qapalı şəraitdə idik. Çölə çıxmaq çox cəlb edici bir təklif idi. Mən də insanlara qapı arxasında nə olursa olsun açmamağı tövsiyə edirəm. Dadaş müəllim, mən deputat olmalıydım ki, bütün qapılar qarşımda açılsın. Amma öz qapımı açıb çölə çıxa bilmirəm bu virusun əlindən. Bircə dəfə əlin mənə toxunsa kar. Hərif tapmasan qapını aç. Seçki vaxtı əlindən döpərdim, indi yox.